Müğənni Kərim Abbasov onu döyən şəxsin həmkarı Tacir Şahmalıoğlunun qohumu olduğunu iddia edib. Oxaz xəbər verir ki, bu iddia ilə o, ARBTV-də yayınlanan səhər-səhər verilişində çıxış edib. Deyib ki, ona şikayət ərizəsini geri çəkməsi üçün 5000 manat pul təklif olunub. Deyirlər, 5000 manat verək, getsin polisə yazdığı ərizəni geri götürsün. 2-3 gündür ki, Tacir Şahmalıoğlu mənə zəng edir, söyləyir ki, səni döyənlər mənim qohumlarımdır. Onlar da məndən xahiş edirlər ki, sən gedib ərizəni geri götürəsən. Mən isə ona bircə kəlmə söz dedim. Əgər həmin şəxs çıxıb hamının qarşısında məndən üzr istəsə, ərizəmi geri götürərəm. Yəni, belə bir şey oldu. Restoran müdürlərinə və restoran müdürləri də mənim dəyərli dostlarımdır. Düzü bir acığa düşüb məni indi işdən çağırmır. Sən aldın məni. Dost demişlər onlar. Hə, onlar dost demişdi, çıxıblar da bilmirəm. Necə dostlar, qohumlar bilmirəm. Sən də etiraz eləmişsən. Hə, mən də demişəm ki, qardaş, üzdə deyirlər ki, pul verək, getsin ərizəsini götürsün falan. Pula təklif ediblər. Nə qədər? 5000 civarında pul təklif edirlər. Çoxdur, dəhşət puldur ev ki, versin. Əslində, vallahi mən balama indiyənəcən haram yedizdirməmişim, yedizdirmərəm də. Mən onun 5000-i yox, heç belə 1 manatı lazım. Çünki yoxlamısan buralar. Bu da belə. Siz kirəşin, dünən 2-3 gündür Tacir Şahmaroğlu zəng edib. Böyük hörmətim var o insan, sənətinə də özünədir. Kərim, mənim qohumlarımdır, mənə çıxıblar, məndən xahiş edirlər, Kərim ərizəsini dala götürsün. Tacir müəllimə mənim bir kəlməm oldu. Tacir müəllim, bir halda ərizəmi dala götürərim. O insan çıxmalıdır, necə ki, məni yumruqlayıb bütün pressəyə yayıb, sonra pressəyə özü məlumat verib, necə lazımdır, ağzına gələn. Qardaş, PR aparır. İnsanın əgər vicdanı varsa, insanın öz şərəfi varsa, əlini qurdu. Vicdanın şərəfinin üstünə düzünü danışsın. Əgər mənliyin kişiliyin varsa, əlifi qoy günən vicdanın üstünə. Düzünü danış. Necə mövzu olur? Düzünü danış. Dedim, çıxsın bütün pressada mənə vırdığı yumruqlara gəl. Ailəmin mənim yanımda işlətdiyi təhqirlərə gəl. Elə təhqirlər işlətmişdi ki, Quranı and olsun deyilən dərəcəsində deyil. Ona görə üzr istəsin, Nakişəm əgər mən gedib öz ərzəmi dala götürməsəm. Zatən sən məndən üzr istəməsən, məhkəmə yollayasan məndən üzr istəyəcəksən. Bunun yolu varlı var. Burada uduzan kim olacaq? Zatən sən uduzacaqsan. Dövlətin qanunu var. Mən Tacir bəyə də bunu eyni sözü dedim. Üzr istəyəndən sonra məndən və mənim ailəmdən, ondan sonra o halda mən ərzəmi dala götürməsəm. Amma yenə də deyirəm. Onun içər, nəsə, onun probleminin olmağını istəmirəm. Bu Ramazan. Kərim, sən onun nə tuturası deyilsən. Mən sənə elə bir insan deyilsən. O tutulsun, nə istəyirəm onun başı. Ailəlidir. Arasında belə davalar olur, o mənməsin. Bu yolda zaten onun şeylərdir. Zaten atası var, anası var, qardaşı var. Onun evində balası var. Var gözləyəni var. Ailəsi var. Balası olsaydı, fikirləşsəydi o hərəkət eləməzdi. Yox, elə deyil. Kiminsə kinini, kiminsə pis niyyətini qazanmaq istəmirəm. Getsin ailəsinin yanında otursun, amma məni işlətdiyin təhqirlərə görə, vurduğun yumruğa görə, sən buna görə məndən üzr istəyirsən. Yox, indi belə deyək də, Kərim,